Salam, xəbərlərə baxırsınız. Bugün Mehman Hüseynovu azad etmək kifayət deyil, çünki mənim dostlarım hələ də həbsdədir. Bu sözləri martın 2-sində azadlığa çıxan bloger Mehman Hüseynov verdiyi müsahibəsində deyib. Mehman Hüseynov ən yaxın zamanda korrupsiya hallarının ifşası ilə bağlı fəaliyyətinə yenidən başlayacağını bildirib. Martın 2-sində azadlığa çıxan Mehman Hüseynov Azərbaycan hakimiyyətini siyasi məhbusları azad etməyə çağırıb. Stat, bugün Mehman Hüseynovu azad etmək kifayət deyil, çünki mənim dostlarım hələ də həbsdədir. Haqsız olaraq həbsdədir. Ona görə düşünürəm ki, fürsətdən istifadə edib Azərbaycan hökumətini çağırış etməliyik ki, qarşıdan gələn Novruz bayramı ərəfəsində digər siyasi məhbusların ailələrini sevindirsinlər. Bu addım hökumətə ziyan gətirməz. Mehman Hüseynov ölkədə mətbuat azadlığının durumu və müstəqil medianın müdafiəsinin vacibliyindən danışıb. Jurnalistlərə mənəvi dəstək əlbəttə ki olmalıdır, amma hüquqi cəhətdən də dəstək mütləq lazımdır. Çünki həbsdə olan insanın ən böyük gözləntisi həftədə bir dəfə onun yanına vəkili gəlsə, onun işi ilə maraqlansa, çöldə baş verən prosesləri ona danışsa, bu psixoloji olaraq həmin insan üçün yaxşı effekt verər. Mehman Hüseynov ən yaxın zamanda korrupsiya hallarının ifşası ilə bağlı fəaliyyətinə yenidən başlayacağını bildirib. Mən əvvəldə korrupsioner məmurların qeyri-qanuni mülklərini və biznes şəbəkələrini ifşa edib paylaşırdım və bundan sonra da bu istiqamətdə işlərimi davam etdirməyə hazıram. Sadəcə bunun üçün texniki resurs tələb olunur, deyə Mehman Hüseynov bildirib. Bu günlərdə Bakının Xutur kimi tanınan ərazisində evlərin kütləvi şəkildə sökülməsi nəzərdə tutulmayıb. Bu sözləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov deyib. Bakı meri Savetski ilə bağlı da danışıb. Bu günlərdə Bakının Xutur kimi tanınan ərazisində evlərin kütləvi şəkildə sökülməsi nəzərdə tutulmayıb. Bu sözləri Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov deyib. Düzdür, Bakıda böyük nailiyyətlər var, hər şəhərdə olduğu kimi problemlər də mövcuddur. Məsələlərə ardıcıllıqla baxılır və ardıcıllıqla da məlumat veriləcək, deyə o qeyd edib. Bakı meri Savetski ilə bağlı da danışıb, onun sözlərinə görə hazırda mütəxəssislər işləyir, maraqlı təkliflər hazırlanır. Yaxın günlərdə ictimaiyyətə bu haqda məlumat veriləcək. Eldar Əzizov Atatürk Parkında yenidən qurma işinin dayandırılmasının səbəbini də açıqlayıb. O bildirib ki, dövlət başçısının tapşırığı ilə parkda yenidən qurma işi başlayıb. İş zamanı parkın ortasında boru keçdiyi və həmin yerdə sızma olduğu məlum olub. Azərsu tərəfindən problem həll edildikdən sonra işlər davam etdiriləcək. Hacı Zeynalabdin Tağıyevə heykəl qoyulması ilə bağlı danışan icra başçısı bildirib ki, hazırda mütəxəssislər, memarlar bununla bağlı təkliflər hazırlayır. Bakıda görkəmli ziyalılarımıza heykəl qoyulması ilə bağlı dövlət başçısının tapşırığı var. Proses başlayıb. Bunlardan biri də Hacı Zeynalabdin Tağıyevə heykəl qoyulmasıdır. Hazırda memarlar təkliflərini hazırlayır, yaxın günlərdə ictimaiyyətə bu haqda məlumat veriləcək, deyə Eldar Əzizov bildirib. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarovun İrana rəsmi səfəri başlayıb. Səfər çərçivəsində İran rəsmiləri ilə görüşlər keçiriləcək. Xarici İşlər Naziri Elmar Məmmədiyarovun İrana rəsmi səfəri başlayıb. Səfər çərçivəsində Məmmədiyarovun İran rəsmiləri ilə görüşləri keçiriləcək. Artıq bugün Tehranda Azərbaycan və İranın Xarici İşlər Nazirləri Elmar Məmmədiyarov və Məhəmməd Cavad Zərifin görüşü keçirilib. Görüş bugün səhər İran Xarici İşlər Nazirliyinin binasında baş tutub. Görüşdə iki ölkənin əlaqələrinin inkişafı və iki ölkənin regional əməkdaşlığına dair müzakirələr aparılıb. İki tərəfli iqtisadi əməkdaşlığın inkişaf etdirilməsinin zərurliyi vurğulanıb. Xatırladaq ki, Elmar Məmmədiyarovun səfəri İqtisadi İnkişaf Naziri Şahin Mustafayevin səfərindən bir neçə gün sonra baş tutub. Şahin Mustafayev iki tərəfli əməkdaşlığın genişləndirilməsi məsələlərini müzakirə edib. Həmçinin əlavə edək ki, bu günlərdə Ermənistanın baş naziri Nikol Paşinyan da İranda olub. O, İranın ali rəhbərliyi tərəfindən qəbul edilib və onun səfərdə olduğu günlərdə Azərbaycanda narazılığa səbəb olan bəyanatlar və şüarlar səslənib. Elmar Məmmədiyarov bugün İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zəriflə görüşüb. Azərbaycan Xarici İşlər Nazirliyi görüşlə bağlı geniş açıqlama yayıb. Azərbaycan Xarici İşlər Nazirliyi, Nazir Elmar Məmmədiyarovun İrana səfəri ilə bağlı geniş açıqlama yayıb. Nazirlikdən verilən açıqlamada bildirilir ki, İran İslam Respublikasına rəsmi səfəri çərçivəsində Xarici İşlər Naziri Elmar Məmmədiyarovun rəhbərlik etdiyi nümayəndə heyəti ilə İran Xarici İşlər Naziri Cavad Zərifin rəhbərlik etdiyi nümayəndə heyəti arasında görüş keçirilib. Nazir Elmar Məmmədiyarov bölgədə sülh və təhlükəsizliyin təmin olunmasının vacibliyini vurğulayaraq, bu xüsusda Ermənistan-Azərbaycan
münaqişəsinin tezliklə həll məsələsini qeyd edib və qarşı tərəfə danışıqlar prosesinin hazırki vəziyyəti barədə məlumat verib. Bölgədə sülh, təhlükəsizlik, dayanıqlı inkişaf və rifaha nail olmaq üçün münaqişənin həllinin vacib olduğunu vurğulayıb. İran naziri Cavad Zərif İran Silahlı Qüvvələrinin baş qərargah rəisi general-mayor Məhəmməd Baqirinin Azərbaycana səfəri zamanı səsləndirdiyi fikirlərin İranın rəsmi mövqeyi olduğunu bildirib. Nazir Cavad Zərif ölkəsinin Dağlıq Qarabağ münaqişəsinin sülh və danışıqlar yolu ilə ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığı prinsipi əsasında həllinə tərəfdar olduğunu vurğulayıb. Prezidentə təqdim olunan məktubların hamısı nəzarətə götürülüb. Bunu Azərbaycan Respublikası Prezidentinin ərazi təşkilat məsələləri üzrə köməkçisi Zeynal Nağdəliyev deyib. O bildirib ki, heç bir müraciət diqqətdən kənar qalmayacaq. Hər bir dövlət qulluqçusunun qarşısında vəzifə qoyulub ki, vətəndaşlar arasında olsunlar. Azərbaycan Prezidenti İlham Əliyevin bölgələrə səfərlərində, o cümlədən Şamaxı və Axsuda zəlzələdən zərər çəkmiş insanların problemləri ilə maraqlanması bunun bariz nümunəsidir. Bunu Prezidentin ərazi təşkilat məsələləri üzrə köməkçisi Zeynal Nağdəliyev deyib. Prezident administrasiyasının rəsmisi Şamaxı və Axsuda əhali tərəfindən dövlət başçısına təqdim olunan məktublarla da bağlı məlumat verib. Zeynal Nağdəliyev deyib ki, Şamaxıda və Axsuda əhali ilə keçirilən görüşlərdə dövlət başçısına təqdim olunan məktubların hamısı nəzarətə götürülüb. Bir dənə də olsun məktub və ya şifahi müraciət diqqətdən kənarda qalmayacaq. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.